The Guardian nəşri Ermənistanın mülki əhalini hədəf alaraq Azərbaycanın ikinci ən böyük şəhəri Gəncəyə raket hücumundan yazıb. Qeyd olunub ki, hadisə yerində bir sıra ev tamamilə dağıdılıb və xilas edicilər dağıntıların altından cansız bədənləri çıxarıb. Zərbə nəticəsində ətraf küçələrdəki binaların divarları və damları uçub. Şahidlərdən biri zərbədən dərhal sonra xilas edicilərin kiçik bir uşağı, iki qadını və dörd kişini dağıntıların arasından çıxardığını gördüyünü bildirib. Biz yatırdıq, uşaqlar televizora baxırdılar, deyə 65 yaşlı Rübabə Cəfərova dağıdılan evinin qarşısında hadisəni danışıb. Ətrafdakı bütün evlər dağıdılıb, bir çox insanlar dağıntılar altındadır. Onlardan bəziləri ölüb, bəziləri isə ağır yaralanıb. Yoldaşım oradaydı, mənim yoldaşım oradaydı, deyə bir kişi təcili yardım tərəfindən aparılarkən bildirib. Raket hücumu nəticəsində ümumilikdə 13 nəfərin həlak olduğu, 52 nəfərin yaralandığı qeyd olunub.